verdiyimiz verilişimiz qaldığı yerdən davam edir. Verilişimizdə studiyamıza verdiyi bizi təmin etdiyinə görə, yuvam yumşaq mebellə təmin etdiyinə görə yuvam mobiliyə öz təşəkkürümüzü bildiririk. Bugünkü mövzumuz stomatologiyadan danışacağıq. Qonağımız sizə təqdim eləmək istəyirəm qonağımızı. Xoş gəldiniz həkim. Necəsiniz? Sağ olun. Qonağımızı sizə təqdim edim. Azərbaycan İmplantlar Cəmiyyətinin sədri, tibb elmləri namizədi, implantoloq, implantologiya klinikasının baş həkimi Cabbar Həsənovdur. Sağ olun. Və biz ilk dəfə deyil, yəni Lider TV-nin qonağı oluruq. Biz uzun illərdə əməkdaşlıq edirik və hər dəfə mən söyləyirəm ki, bu Lider TV-nin bu işi çox gözəldir, təqdirə layiqdir. Yəni biz onu hiss edirik biz həkimlər. Bu implantologiya biz yeni sahədir və bu yeni sahədə insanların hər zaman məlumata ehtiyacı olur və çox gözəl sahədir, insanların sağlamlığına çox xeyir verən bir sahədir. Amma bəzən məlumatsızlıq üzündən insanlar buna doğru baxmır və ya yanlış məlumatlandırılırlar. O yüzden TV-nin çox böyük gücü var və bu TV-nin gücündən, imkanlarından istifadə edib biz də bu kütləvi sürətdə əhaliyə bunun faydalarından, implantasiyanın uğurlarından danışa bilirik. Və ya belə deyək ki, bir həkim bir kabinetində bir sualı bir xəstə izah edə bilər. Və ya bir və ya iki xəstə izah edə bilər. Amma TV-nin köməyi ilə uzun-uzun böyük bir Azərbaycan əhalisinə çox rahat-rahat belə bir informasiya verə bilərik. Və bu yüzdən uzun müddətdə əməkdaşlar edəmiz liderdir və ya təşəkkür edirəm. Və yaydan sonra biraz dincəldikdən sonra biz yenə necə dincəldiniz yeri gəlmişkən yay tətilində? Biz siz hər zaman mən çox gərgin qrafikdə işləyirəm. Tələbələrim var, xəstələrim var. Söylədiyiniz kimi cəmiyyətin sədriyəm. Və başqa qayğılar da var, təbii ki, ev qayğıları filan. Bu yüzdən yəni çox gərgin işləyirəm. Yayda biraz TV-dən də fasilə aldıq. Bəli. Kursantlardan da, təhsildən də və biraz dincəldik. Təbii ki, bu enerji insan üçün lazımdır. Və seçimində belə, yəni istirahət seçimində belə mən bu il biraz yönümü dəyişdim. Maraqlı olsun deyə, stereotipdən çıxım deyə Maltaya getdim. İngilis dili yönümlü bir yerə getdim. Və orada tam başqa bir mühitdə biraz ingilis dilini inkişaf elətdirdim, biraz dincəldim və bir də olmadığım yerlərdə oldum. O yüzdən insana hər zaman bu tip şeylər lazımdır. Daimi inkişaf, daimi enerji lazımdır. Və yenidən sizin pasiyentlərimizin xidmətində hazırıq və tamaşaçılarımızın suallarına cavab verməyə hazırıq. Əgər tamaşaçılarımızın sualları varsa, mən xahiş edirəm bizim canlı-canlı qoşulsun. Bəli, doktor, yeri gəlmişkən nömrəmizi bir daha xatırladım. Doktorla bağlı suallarınız, mövzuya uyğun suallarınız varsa 510-3806 nömrəsinə zəng edib suallarınızı doktora yönəldə bilərsiniz. Doktor, belə biz ilk olaraq belə bir sualla müraciət eləmək istəyirəm ki, stomatologiya elminə implantların rolu, yəni onun implantların stomatologiyaya gəlməsi nə verdi? Gözəl sualdır. Yəni, bax, mən tələbələrim dediyim, kursantlarla məşğul oluram. Onlar yəni həkimdirlər. İçərilərində 5 ilin, 10 ilin həkimləri var. Yeni implantasiyanı öyrənmək üçün gəlirlər. Və kursumuz da, söylədiyim kimi, sentyabrdan yeni başlayıb. Artıq bir neçə gün davam edir. Və mən sizin verdiyiniz sualları onlara verirəm bəzən. Xoşuma gəlir bu suallar. Deyirəm ki, konkret misallar deyirəm. Məncə bizim tamaşaçıların arasında da belə insanlar çoxdur. Və konkret misal deyirəm. Deyirəm ki, bax, sizin kimi deyək ki, gənc bir xanım bizim dilimizdə desək, aşağı çənədə 6-7 dişlərini itirib. Və həkimlərə sual verirəm ki, siz bu xanıma nə təklif edərsiniz? Bəlkə də yox. Sözsüz ki, bizim tamaşaçılarımızın arasında belə insanlar çoxdur. Gənc yaşında bir dənə 6-cı dişləri adətən biz tez itiririk. 6-cı dişini çıxardım. Soruşuram, siz nə təklif edirsiniz? Həkimlərdən soruşuram. Bilirsiniz, biri var həkim hansısa bir pasiyentə təklif edir, biri var bəlli səviyyədə həkimlər öz kolleqalar arasında nəyəsə müzakirə edir. Yəni, sözsüz ki, tam doğru, tibbi baxımdan doğru bir fikir ortaya qoymalısın. Və deyək ki, sonuncu iki dişini itirmiş pasiyentə deyirəm, siz nə təklif edirsiniz? Təklif nə ola bilər? Adətən əvvəllər belə idi ki, gəlin sizin iki dənə sağlam, dördüncü, beşinci dişi yonaq, onun üstündə qapaq eləyək, bir dənə asma eləyək. Bir dənə asma eləyə bilirlər. İkinci asmanı, yedinci diş, səkinci diş zaten olmayacaq. Və bir dişi bərpa eləmək üçün iki dişi yonub, za eləmək bir adı varmı?
Yoxdur təbii ki. Əlbəttə ki. Bəs onda biz bu pasiyentə nə deyək? Yəni düşünürük ki, hələ implantasiya yoxdur. Hələ implantasiya stomatologiya gəlməyib. Bəs bir pasiyentə nə deyək? Eləyə bilmirikmi? Stomatoloji elmi yoxdurmu? Zəifdirmi? Və ya desək ki, iki dişi yonaq, bir dişi bərpa eləyək, bunu qəbul eləmədik. Yəni, mexaniki olaraq, sadə düşüncə ilə belə bunu qəbul eləmək lazım deyil. Yəni, bir insan kimi, həkimliyi kənara qoysam, bir insan kimi, mən üç dişimi itirmişdim özüm. Birini şagird olan vaxtı, birini tələbə vaxtı, birini də həkimliyə yeni başlayanda altıncı dişlərimi. Mən sizi inandırım ki, son illərə qədər oraya diş düzəltməmişdim. Niyə? Düşünürdüm ki, bir dişimi bərpa eləmək üçün iki dişimi yonacam. Dəyərmi bu? Dəyməz. Amma burada başqa bir faktor çıxır ortaya. Əgər biz bir dişimizi itiririksə, bu diş yoxdursa, digər dişləri yonub körpə eləməyə qıymırıq, heyfimiz gəlir, o zaman dişlər boşluğa doğru əyilməyə başlayır. Biz buna konvergensiya deyirik. Yəni, dişlər boşluğa doğru əyilir. Və ya alt dişi çıxartmışıqsa, üst diş uzanıb gəlib alt çəniyə dəyənə qədər uzanır. Çünki dişlər... Çox üzr istəyirəm. Studiyamızda zəngimiz var. Sual mı var? Naxçıvanla. Alo, buyurun. Alo. Bəli, buyurun. Salam. Salam, xoş gördük. Sizi də Naxçıvanla salamlayıram. Zəhmət olmasa televizyonun səsini bir az aşağı edərdiniz. Oldu. Bəli, indi icazə olar. Bəli, buyurun. Yaşına bağlı bir problemim var, onu yolda həkimdən soruşmaq istəyirəm. Buyuruz. Mən elə bir dişlərim dayanmadan ağrıyır, elə bir hər çay bir ağrıyır da. Yəni, ağrısı başıma olur, gecə-gündüz yata bilmirəm ağrısından. Yəni, burada da yəni, müraciət eləmişəm, yəni elə-belə ağrıdır deyirlər, amma ağrısı da çəkmirlər. Nə eləmişəm, çəkmirlər. Onu mən eləyə bilərəm. Dişlərin niyə ağrıyır? Dişlərin çürüyübmü? Yəni, dişlərim salamaqdır. Amma elə bir nədənsə dayanmadan ağrı, çoluq şəkildə ağrı verir mənə. Yəni, ağızdakı dişlər sağ-salamatdır, hamısı çürümüyüb? Bəli. O zaman, çox sağ olun suala görə. Təşəkkür edirik. Başqa sualınız yoxdur həkimə? Elə bu sualı, ciddi sualdır. Mən bu sualı cavablayayım. Əgər dişləriniz hamısı sağlamdırsa, ağrıyırsa, burada belə bir şey ola bilər. Dişlərdə həssaslıq ola bilər. Bu, yəni bir hüngül forma deyim sizə. Dişlərdə həssaslıq ola bilər. Biz buna hiperesteziya deyirik. Yəni, dişlərin həssaslığının artması, hissiyatının artması. O zaman soyuq havadan, soyuq sudan və s. ağrıyacaq. Yəni, bu sadə bir şeydir. Bunun üçün xüsusi laklar var. Fitorlu laklar var. Biz bu dişlərin üstünə çəkirik. Dişlərin həssaslığını götürürük. Və ya bundan da sonra davamlı olaraq uyğun pastalardan istifadə eləməyə, diş pastalarını istifadə eləməyə həkim tövsiyə edir. Bu, həssaslığa qarşı olan özəl pastalar var. Bu, bir diaqnoz ola bilər. Digəri, amma sizin dediyinizdən mənə çatan, daha doğru mənə görünən burada sinir ağrıları ola bilər. Yəni, belə güclü ağrıları, sinir ağrıları verə bilər. Nevrit və ya nevralgiya ağrıları ola bilər. Və bunun üçün mən sizə televiziyayla diaqnoz qoya bilməyəcəm. Yalnız sizlə üz-üzə görüşüb, öz bildiyim qədər suallarımı verib, bir müəyyən bir məlumat aldıqdan sonra bu diaqnozu mən sizə deyə bilərəm. Təbii ki, bu diaqnoz təsdiqlənərsə, bu diaqnoza uyğun müalicə aparılacaq. Amma hər iki halda müalicə oluna bilən bir prosesdir, bir diaqnozdur. Və siz, bilmirəm, Naxçıvandan Bakıya gəlmək imkanınız nə qədər var və ya nə vaxtsa yolunuz düşəcək. O zaman gəlin klinikaya. Doktor üzvüsü, bir dənə də zəngimiz var. Buyurun. Alo, buyurun. Alo, buyurun. Salam. Salam, xanım. Mənim sualım var. Buyurun. Mən elə bil ki, 3 ayda dişlərimi çəkdirmişəm. Xanım, zəhmət olmasa televizyonun səsini alın. Televizyonun səsi alınmaz. Bəli, buyurun. Alo. Bəli, xanım, buyurun. Mən elə bil ki, dişlərimi çəkdirmişəm. Üst dişlərim heç biri yoxdur. Elə bil, 2 dənə lap əngdə qalıb. Aşağıda da 6 dənə dişim elə bil var da. İndi o biraz imkan olmadığına görə düzəltdirə bilmirəm. İndi o mənim o damağımda nəsə bir problem yarana bilər gələr belə düzəltdirənəcə mən yəni ki, belə damaq diş qoydursam da proses, yəni damağım nəsə bir narahatçılığı olar. Oldu, çox sağ olun xanım. Zənginizə görə. Sualınıza görə.
Təşəkkür edirəm. Təbii, əgər biraz əvvəl söylədiyim kimi dişlərin bir qismi çıxırsa, digər dişlər, əgər qonşu diş yoxdursa, o qonşu diş istiqamətində əyilir. Bunu yəqin ki, müşahidə eləmişsiniz özünüzdə və ya başqalarında. Əgər və dişin önündəki diş, yəni məsəl üçün alt çənədə diş var və ya siz söylədiniz alt çənədə diş var, üst çənədə yoxdur. Əgər alt çənədə diş varsa, üst çənədə diş yoxdursa, o diş yuxarıya doğru uzanıb gedəcək, yerini dəyişəcək. Bu bir baş verə biləcək proseslər, yəni sizin zərərinizə olan proseslər. Digəri, üst çənədə deyirsiniz, dişlərin hamısını çıxartmışsınız, yalnız arxada dişlər qalır. Bəli, dişlər çıxandan sonra çənə sümüyü atrofiyalaşır. Yəni, cəmaat dilində desək, cəmaatın dediyi kimi desək, oturur, çənə oturur, çənə balacalaşır, tikilir və bu da zaman-zaman davam edir. Əgər dişlərinizi düzəltdirməsəz, bu çənənin tam əsası qalana qədər, yəni o bizim dişlərin oturduğu sümük tam ərib gedənə qədər davam edəcək. Və təbii ki, bu nə qədər əriyirsə, çənə nə qədər oturursa, cərəyətdə düzəldəcəyiz, implantlar da çətinləşir, cərəyətdə düzəltmək istədiyiz, protezlərin də ağızda dayanması çətinləşir. O yüzdən bizim çənəmiz azala bilən sümük, işləyən sümük bu yalnız tibbin qanunlarına, bioloji qanunlara tabidir. Nə səbəbdən siz dişi düzəldirsinizmi, düzəltmirsinizmi, yəni bunun bir buna aid olmadan o proses gedir, atrofiyalaşır. O yüzdən də nə qədər əvvəldən dişi düzəltsəz, o qədər faydası var. Doktor, bir dənə də zəngimiz var. Alo, buyurun. Salam, mələyikim, bacım. Salam, xoş gördük. Mən doktorun xəstəsi olmuşam 2007-ci ildə. Bəli. Mən ona çox, adım Ramizdir, çox dərin təşəkkürümü bildirirəm. Azərbaycanda belə doktorların sayı daha çox olsa. Çox gözəl həkimdir, ona can sağlığı, uzun ömür arzulayıram. Çox sağ olun, təşəkkür edirik biz də. Çox sağ olun, minnətdarım. Yəni, bizim üçün bundan böyük mükafat yoxdur. Və bu da, mən sizə söyləyim ki, bu da bizlə bərabər implantasiyanın üstünlüyüdür. İmplantasiyanın verdiyi imkanlardan biz bəhrələnib bu cür pasiyentlərimizi razı salırıq. Yəni, o yüzdən, yəni, görürsünüz, yəni, pasiyentlər razıdır. Yəni, həkimin ən böyük mükafatıdır. Bundan artıq, yəni, mükafat ola bilməz. Və zəhlərdən əvvəlkinə qayıtsaq, yəni, bugün stomatologiya necə gəldi implantologiya və ya stomatologiya nə verdi implantologiya? Söylədiyim kimi, o yeni gələn həkimlərə, yeni başlayan kursantlara eyni mən bu sualları verirəm. Və verirəm ki, siz artıq bugün bu pasiyentlərdə nə təklif edirsiniz? Yəni, cavab gəlmir. Həqiqətən də gəlmir. Cavabı var köhnə qaydalarla, amma köhnə qaydalarla olan cavab bugün insanları heç qan eləmir. O yüzdən, əgər implantasiya olmasa, bunlar cavabsız suallardır stomatolojidə. Amma bir pasiyentə bu suala cavabım yoxdur demək olarmı? Təbii ki, olmaz. Hər bir gələn pasiyentə ümid vermək lazımdır, onu müalicə eləmək lazımdır. Bunun da yeganə çarəsi implantlardır. İmplantlar bugün stomatolojiyada çox böyük rol oynayır. Yəni, stomatolojiyanın imicini dəyişdi, həkimin imicini dəyişdi. Və dediyim kimi, bir insana itirilmiş dişlərinə yalnız o yerdə hansı dişini itiribsə, o da implantla əvəzlənir. Doktor, bugünkü stomatologiyanı implantsız təsəvvür etmək mümkündürmü? Görürsünüz, yəni, və çox təəssüf ki, bəzən həkimlərimiz bunu təsəvvür edə bilir. Yəni, bu implantologiya, stomatologiyanın ən uğurlu sahələrindən biridir. Yəni, bundan pasiyentlərin faydalanmasını maksimum çalışmaq lazımdır ki, istifadə etsinlər. Niyə insanlar bir diş, itirilmiş dişə görə işi dişini yondursun? Və ya adətən, biraz əvvəl xanım da sual verdi, insanlar bax, dişlərini çıxardır, zamanında bəzən diş düzəltdirə bilmir. Siz suallar olursa, sualları arada verə bilərsiniz, yəni problemsizdir. Mən sonra yenə fikirlərimə dönəcəyəm. Doktor, siz davam edin qaldığınız yerdə, mən verəcəm suallarımı. Deməli, insanlar, xanım söylədi, dişimi çıxartmışam, amma indi maddi imkanım yoxdur, bunu düzəldim. Və bəzən belə hallarda var, təbii ki, insanlarda olur. Və illər keçir, o diş düzəltmək istəyəndə artıq çənə oturmuş olur və protezlər çox çətin ağızda dayanır. Ən böyük şikayətlər də bundan gəlir. Həkim protezi düzəldir, xəstə onu saxlaya bilmir, gedir, gəlir, gedir, gəlir. Həkimi də yorur, özünü də yorur, narazı qalır, həkim imicini itirir,
adını itirir. Xəstə də rahatlıq tapmır, yiyə bilmir, danışa bilmir, hər zaman şikayət edir. Bax, belə bir həkim xəstə arasında belə bir narazılıq yaranır. Doktor, çox üzr istəyirəm, bir dənə də telefon zəngimiz var. Buyurun. Alo. Alo. Bəli, buyurun. Salam. Salam, xanım. Mənim həkimə bir sualım var. Bəli, buyurun. Elə bil ki, mənim qızımın 6 yaşı var. O elə bir süd dişlərini çıxardır, yerinə təzə diş çıxır. O dişlər çıxır, 2 dənə dişi çıxıb, o da sarı-sarı çıxır. O nə üçün, nədən ola bilər, bilmərsiniz. Bilirsiniz, bu stomatologiyanın biraz bir qəribə xüsusiyyətləri var. Yəni, stomatologiya mütləq getmək lazımdır. Stomatologun yanına mütləq getmək lazımdır. Və özəl olaraq uşaqlarda, bax bu yaşlarda dişlər çıxır, sarı çıxır, dişlər çıxır, yeri əyri çıxır, bir diş çıxır, bir diş çıxmır, mayası varmı, yoxmu? Bax, bunları çox yaxşı olar ki, stomatolog nəzərdə saxlasın. Yəni, hər ailənin müasir dünyamızda özəl stomatolog olmalıdır. Və çox çalışın ki, özünüzdə stomatolog seçin. Özünüzə və ya ailəvizə stomatolog seçin, klinika seçin. Ona güvənin. Əgər gündə bir deyəndə biraz yaxşı çıxmır, 6 ayda bir, ildə bir, 3 ildə bir, 5 ildə bir stomatolog dəyişsəz, dişlərinizin vəziyyəti o qədər də yaxşı olmayacaq. Çünki o nə şapdadır, nə şubda məsələsi olacaq. Bəli. Bir diş müalicə olunacaq, yaxşı olmayacaqsa bu deyəcək o eləyib, o deyəcək bu eləyib və ya... Yaxşı olardı ki, bir həkimə müraciət eləsin. Və ya mənim ailəvi pasiyentlərim var. Bizim klinika bilir ki, bu ailənin hər şeyinə biz cavab deyik. Doktor, üzr istəyirəm, bir dənə zəngimiz var. Alo, buyurun. Salam, buyurun. Salam, bizim kişidən kişilərdir ki, yaxan adam var, dəftirir, bu onların hamısının kişiləri. Ondan sonra da başlayıb kişilər yenəcək təzə bir ağrım ağa. Bunlar biz bir həkimi gedirik həmin yanına, həkimi. Deyir ki, bu kişilər çəkilməlidir. Zəhmət olmasa televizyonun səsini alın, mən sualınızı bir də davam edin. Mən sualı eşitdim və cavablandırmaq istəyirəm. Çox sağ olun zənginizə görə. Buyurun, doktor. Yəni, bir həkimə getdiniz, dişlərinizi müalicə etdirdiniz və dişlər yenidən başladı arğımağa. Gedirsiniz həkimin yanına, həkim deyir ki, bu dişlər çəkilməlidir. Mən bunu belə eləməzdim, yəni o dişləri çəkdirməzdim. Gedərdim, bir başqa klinikadan məsləhət alardım, bir başqa da klinikaya gedərdim. Lazım olsa bir nədə gedərdim, çünki bu sağlamlıqdır, sizin sağlamlığınızdır. Və sonunda hesab edirəm ki, bizim klinikada gələ bilərsiniz, buyurun gəlin. Və hansı klinika daha çox xoşunuza gələrsə, şəraiti, həkimi, həkimin səviyyəsi, savadı, hansı klinikanı bəyənərsinizsə, hansı klinikanın şərtlərini, şəraitini bəyənərsinizsə, o klinikada da müalicəsi davam edərsiniz. Və elə biraz əvvəlcə dediyim kimi, özünüzdə klinika seçin, həkim seçin. Həkiminizi tez-tez dəyişməyin, qoyun sizin bütün dişlərinizin məsuliyyətini bir klinika, bir həkim daşısın və o cür şeylər də olmasın, yəni baş verməsin. Təbii, dişləri itirmək çox şeydir, yəni çox zərərli bir şeydir. Digər daxili orqanların, həzm sisteminin digər xəstəliklərinə yol açır, sizi ciddi-ciddi zəhmətə salır, xərcə salır, əziyyətlərə salır, ağrılara salır. O yüzdən məncə artıq klinika seçməyin, həkim seçməyin zamanı gəldi. Və biraz əvvəl uşağın dişindəki kimi sarı dişlər çıxır. Yəni, onun da səbəbləri müxtəlif ola bilər. Və uşaqlara çox diqqət eləmək lazımdır və onları daimi həkim müayinəsində aparmaq lazımdır və ya göstərmək lazımdır. Bugünkü günü stomatologlar dişlərin ağarması üçün hərəsi bir üsuldan istifadə edir. Bunların dişlərin ev şəraitində ağardılması üçün nə məsləhət verərdiniz? Xüsusi ağartma usulları var. Bəli. Ev usullardır, ofis usullardır, ofis dediyimiz klinika usullardır. Yəni, bunların da yerinə, şəraitinə, kimin nə eləyə biləcəyinə uyğun formaları var. Təbii, hər kəsin işinə, vaxtına, zamanına uyğun olaraq onlara təbii ki, ev ağartması və ya klinika ağartması təlif eləmək mümkündür. Bu sırf klinikada mümkündür. Yəni, seçim klinikada olmalıdır, həkim baxmalıdır. Üsullar çoxdur və hamısı da qəbul olunandır. Amma hansı olunacaq, necə seçiləcək? Təbii, həkim müayinə eləməlidir. Bəlkə, bir ağartma usulu o dişə zərər verə bilər. Dişlərin vəziyyəti nəzərə alınmalıdır. Qısası, qərarı həkim verir. Yəni, hər bir dişə fərdi olaraq baxılmalı, ondan sonra onu ağartması olur. Sözsüz. Ağartmanın, yəni, düzgün diaqnoz qoyulmazsa, düzgün seçim aparılmazsa,
başqa problemlər də ortaya çıxa bilər. Dişlərin həssaslığı ola bilər ağartmadan sonra və ya digər. Bəlkə heç ağartmaya bəzən heç ehtiyac olmur. İnsan gəlir ki, dişimi ağartmaq istəyirəm. Yəni ehtiyac olmayan bir yerdə bəzən gənclərdə belə həvəs olur, qarşım ağ olsun. Amma bildiyimiz kimi dişin rəngi diş rəngində olmalıdır. Üzr istəyirəm doktor, bir dənə də zəngimiz var. Alo, buyurun. Salam. Salam xanım. Həkim, mənim sualım həkimədir. Mən profesor salıram, saxlaya bilmirəm, öyrəm. İndi mən neynəsəm o profesi saxlaya bilərəm? Çox sağ olun. Zənginizə görə, buyurun doktor. Yaxşı sualdır. Biraz əvvəl elə fikrimi tamamlaya bilmədim. Bəli. Dedim ki, yaşlı adamlarda çənə oturur, sonra protez dayanmır. Və o insanlarda, eyni sualın davamı gəldi sanki, o insanlarda iki implant, məsəl üçün, aşağı çənədə olmaq şərtinə, iki implant yerləşdiririk. Protezin attachment deyirik. Yəni, paltar knopkası kimi, düyməsi kimi bir şeydir bu attachment dediyimiz. Onun bir hissəsi bir tərəfi qalır, paltarın yaxasında biri bir tərəfdə, biri bir tərəfdə qalır. Burada biri qalır implantın üstündə, biri protezin üstündə. Pasiyent taxır, sanki bir çıq gəlib, səs çıxardıb oturur və çox möhkəm dayanır. Ondan sonra pasiyent nə qədər istəyir, danışsın, yesin, hərəkət elətdirsin çənəni və ya belə deyək ki, bir insan peşəsi ilə bağlı məsələn aktyor, qışqırır, bağırır, səs çıxardır, filmə çəkilir. Nə istəyirləsin? O protez tərpənmir. Digər bir problem, protezlər, bilirsiniz, ümşaq toxumaları bağlayır, məsələn, yuxarı damağı bağlayır. Ürəyə qalxır, qusma refleksi yaranır. Əgər biz çıxan protezləri, implantlara, attachmentlərindən bağlayırıqsa, protezlərin sərhədlərini çox qısalda bilirik və ya damağı tamamilə açıq saxlaya bilirik. Eyni bu sonuncu sual verən xanımın problemi. Yəni, bu implantlar olan zaman protezi tutursa, artıq protezin digər o böyük sahələrinə, sorma, yaratma sahələrinə ehtiyac qalmır. Həmin sahələr ki, hansı ki, damağı da örtür və ürək bulanma yaradır, qusma refleksi yaradır. Ona görə də bu xanıma konkret cavab, əgər əlindəki protezi, ağzındakı protezi implantlarla fiksasiya eləsək, bərkitsək, o protezin uzun hissələrinin hamısını kəsib götürəcəyik. Və artıq dediyim kimi, o yumşaq damağa söykənməyəcək, damağa söykənməyəcək və həm dilin yeri böyüyəcək, dil ağızda rahat hərəkət edəcək. Dad hissə güclənəcək, isti soyuğu daha rahat hiss edəcək və daha çox təbiiləşəcək təbii ki. Biz ağız toxmalarını, damağı, protezin o səhti ilə bağlayanda bir çox şeylərdən özümüzü məhrum edirik. Dad hissindən, taktil hissiyyatdan, isti soyuqdan və s. Və bir də normalda bizim dilimiz ağız boşluğunu tam doldurur. Amma protezlər çox böyük yer tutur. Dili sıxışdırır, nik çətinləşir, dilin də yeri sərbəstləşəcək, adam rahat danışacaq və s. və ilə axıra. Yəni, bu xanımın sonuncu sualının elə cavabı da biraz əvvəlki kimidir. Yəni, o protez qalacaq, implantlar əlavə olunacaq, o protezlər implantlara birləşdiriləcək, amma yenə də çıxardacaq təbii ki. Protezi çıxardacaq və yenidən salacaq, təmizləyib, yerinə qoyacaq. Sadəcə, protezlərin sərhədləri çox qısaldılacaq, o reaksiyalar da ona verməyəcək. Həmşəlik o problemlərdən azad olacaq. İmplantların rolunu görürsünüz mü? İmplantların, doktor, belə sual vermək istəyirəm. İmplantların yaş fərqi varmı yerləşdirməsində? Yaş fərqi aşağı yaş həddi konkret olaraq var. Yəni, insanlarda, belə deyək, gənclərdə böyümə və inkişaf prosesi bitənə qədər implantların yerləşdirilməsi məsləhət görülmür. Təbii, bu aşağı-yuxarı 18 yaş həddlərini tutur. Amma böyümə inkişaf fərdidir. Biz belə bir ehtiyac olursa, bilək sümüklərini rengin eləməklə müayinə edirik ki, böyümə inkişaf bitib, yoxsa hələ davam edir. Yəni, bitibsə, təbii ki, dişlər itirilibsə, implant qoyma olar. Çox sağ olun, təşəkkür edirik. Bitdi mi zamanımız? Bəli, zamanımız bitdi. Təşəkkür edirik. Vaxt ayırıb bizim verilişimizə gəldiyiniz üçün minnətdarıq. Sizi bir daha öz efirimizdə görmək arzusu ilə sizdən ayrılırıq. Görüşəcəyik. Sağ olun, hörmətli tamaşaçılar. Hər gün eyni zamanda, eyni məkanda sizinlə mən olacam. Sizin səhhətinizin qayğısına mən qalacam. Gülnarə Feyruzquzu. Görüşənədək.